Yok yok, korkmayın. Biz vampir zat deyilik. Müstəqil Respublikanın adicə vətəndaşlarıyıq. Hər şey yaxşılığa doğru filmi yeryüzündə baş verən bütün müharibələrə qara yumurla etiraz edir. Filmdə müharibənin törətdiyi acı reallıq öz əksini tapıb. Bir zamanlar Bakıda yaşayan erməni Qarabağ müharibəsində həlak olur və cəsədini səhvən Bakıya göndərirlər. Bundan sonra Bakıda yaşayanlar tabutla nə edəcəyini bilmirlər və tragikomik vəziyyət yaranır. Hər şey yaxşılığa doğru filmi Almaniyanın Oberhausen şəhərində keçirilən festivalda 4 mükafat alıb və mükafatların hər birinin adında humanizm sözü var. O mükafatların arasında, o dediniz 4 mükafat, onların arasında deməli katolik kilisələrin də mükafatı var idi. Sülh və yumura görə. Bu film göstərdi ki, biz inildiyən xalq millət deyilik. Biz hər şeyə yanaşırıq yumurla və həyat sevərliklə. Və bütün film boyu bizimkilər, bizim personajlar, deməli, erməni tabut aparırlar. Və humanisti onda idi ki, deməli, bunu aparırlar, çıxardırlar da o yerə, lazımı yerə aparıb çıxardırlar və sonra dəyişdirirlər. Bax, buydu. Birinci Qarabağ müharibəsindən məğlub olmağımıza baxmayaraq, filmdə Azərbaycan humanizmi qabarıq şəkildə özünü göstərir. Papanın erməni meyidi yerinə qaynaqçıya şillə vurması, meyid üçün xüsusi keşiş gətirilməsi buna sübutdur. Bu filmə nəinki azərbaycanlılar, ermənilər də böyük maraq göstəriblər. Bir gün mənə Internews vasitəsilə xəbər gəldi ki, bu filmi ermənilər istəyirlər. Özdə 97-ci idi deyəsən, 96-97. Mən açığın deyim, bilmədim necə hərəkət edeyim. Və mən deməli əlaqə saxladım ul öndərimizlə. Və təsəvvür edirsiniz, pauzasız, elə dərhal, mən bunu deyən kimi dedi, göndərdi. O deyir, biz təkcə özümüz üçün çəkməmişik ki, deyir. Qoyurlar da görsünlər, biz necə humanist xalqıq. Xeyli mükafatlar almış filmin Texas ştatına qədər gedib çıxmasının maraqlı tarixçəsi var. Fellini ssenaristi Tonino Guerra vurulmuşdu bu filmə. Bunu mənə Rafiq Quliyev, çox istedadlı operatorumuz, Rafiq Quliyev danışdı. O filmin operatoru idi və o getmişdi Sankt-Peterburqa festivala. Peterdə insanlığa çağırış festivalında mən bu filmi aparmışdım. Orada dəvət olunmuşlar arasında Fellini və Antonioni'nin tanınmış dünya senaristi Tonino Guerra yoldaşı ilə gəlmişdi. Film haqqında konkret sözü o hamıdan dəqiq dedi. Peşəkardı. Belə başa düşdüm ki, erməninin hətta ölüsünə də Azərbaycan torpağında yeri yoxdur. Bu ən dəqiq qiymət idi. O mesajı dəqiqliyi ilə başa düşdük. Elə sağ ol deyir torpağa, sonra çıxardılar yenə də. Ha. Bax belə və sonra qəribə bir şey oldu. Bir müddətdən sonra mənə Texasdan kataloq gəldi. Ən yaxşı filmlərin kataloqu. Deməli, mən düşündüm ki, bu Texasa, Amerikaya necə gəyib çıxıb bu film. Rusiyadan əlaqə saxladım, onlar dedilər, yox biz yox. Sonra dedilər, İtaliyadan gedib. Və onda mən bildim ki, bu Tonino Guerra bunu edib. Allah ona rəhmət eləsin. Hər şey yaxşılığa doğrunun baş qəhrəmanı tabutdur. İçində Azərbaycanlı əsgərin olduğu zənn edilən tabut gah azadlıq meydanından keçir, gah da şəhidlər məscidinin yanından və filmin sonuna dək tabutu qoymağa yer tapılmır. Deməli, mən bunu əsasən İçəri şəhərdə çəkirdim və birinci mən gəlirdim çəkiliş meydançasına o tabutla bir yerdə. Tabutu mənə tapşırmışlar, onu mən gətirirdim. Sink tabutu. Və orada yanında hamı məni tanıyır axı. O balkonlardan çıxırlar, oradan buradan. Deyirlər ki, qurban olaq sənə. Deməli, sən bizim dostumuzsan, qardaşımızsan, biz səni çox sevirik də. Amma xahiş edir, mənim əyitmə salmadı onu da. O tabutu mənim əyitmə salmadı, düşər düşməzi var. Bax, belə çətinliyi ilə bir ay ərzində, deməli, mən bu filmi çəkdim. O tabutu ora apardıq, bura apardıq. Amma axırda mənzilinə çatdırdıq. Qaytarın mənim habilimi! Filmin nə üçün ağ-qara lent almasını rejissor belə izah edir. Düşündüm ki, burada axı rəngli nə var? Burada rəngli heç nə yoxdur. Tabut deməli gözad rəngli, gümüşü rəngli. İnsanların geyimləri qara geyimlərdir. O yarpağın yaşıl olması ilə işlər düzəlmir axı. Ona görə orada o deyir, o tabutu kəsən deyir, istəyirsiniz başlayaq deyanım deyir. Bununla nəsə düzələcəksə deyanım. Deyanım axırda deyanır. Gördünüz? Abdülqəni, adı Abdülqəni. Dinçli yanda. Bunun mənası odur ki, hara o lapatkanı batırırsan orada neft çıxır da. Varlıdır da bizim ölkəmizdə. Mahnı da var axı, Rəşid Deyib toxuyurdu. Bagata neftçi ustranar adına.
Bak o da da. Hər şey yaxşılığa doğrudan başqa Vagif Mustafayevin Qarabağ müharibəsi haqqında çəkdiyi Həyat deyəsən gözəldir filmində də Duz Gölü motivi var. Burada duzun hansı mənaya gəldiyini müxtəlif cür yozmaq olar. Bu həm duz çörək, barışıq mənasına, həm də yaraya duz səpmək. Bu münaqişənin hələ uzun illər davam edəcəyi mənasına gələ bilər. Duz Gölü bilirsiniz nətərdir? Uşaqlıqdan o Duz Gölünü mən görmüşəm və mənim üçün iki belə yəni nətər deyimsə su və saxlanılan yer var. Biri Xəzərdir, biri də ki Duz Gölü. Duz Gölünün deməli gözəlliyi və qəribəliyi ondadır ki, o duz da verir hətta xalqa, millətə, insanlara da. Bir də görürsən ki, oldu ağ rəng, bir də görürsən oldu çəhrayı rəng, bir də görürsən oldu başqa rəng. Bilirsiniz, belə qəribə bir göldür. Onlar ki, bu meydi verirlər, göndərirlər erməni meydin və orada gözləməyə bilər ki, bizim deməli şəhidimizi gətirsinlər. Və deməli Eldəniz Zeynalov rəhmətli görkəmli aktyorumuz, onun personajı görür ki, orada bir cavan oğlan deməli duz yüklüyür. Deyir, ona da deyir, abala, o deyir... Duzdur, duz! Övəcən sən, dünya dağılır mı, deyir, duz! Yəni, dünya bir yandan dağılır, digər tərəfdən isə davam edir həyat. Həyat davam edir. Bax, bu, budur mənam. Filmdəki musiqi xadimi obrazı əvvəllər İrəvanda yaşamış azərbaycanlıdır. Müharibə başlayarkən o, İrəvandakı evini Bakıda yaşayan erməninin evi ilə dəyişir. Filmin xor səhnəsində həmin evə qəfildən tabutun daxil olması ilə xor salistlərinin oxuduğu mahnı da dəyişir. Evdə Qarabağ müharibəsi söhbəti açılan kimi salistlər Stepanakert oxumağa başlayırlar. Müəllif burada çox incə yumurla köhnə ev sahibinin özü İrəvanda olsa da, ruhunun hələ də bu evdə yaşadığını göstərir. Orada Yaşar Nuriyev deməli tabutu aparanlardan biri. Yaşar Nuriyevin personajıdır. O da gedə-gedə deyir ki, "Pilot, pobeda za nami." Yəni qələbə bizimlədir. 97-ci ildə bunu dedi Yaşar Nuriyevin personajı və axırda qələbə də oradan da bizimlə oldu. Bu millət gec-tez inanmalıdır ki, nə baş verirsə, hər şey yaxşılığa doğrudur.